Salam qızlar, necəsiniz? Evimizin dizaynını dəyişirik. Bəli, dizaynını dəyişirik dediyim, yəni evimizdəki stol stulu satdım. Bəli. Neçə gündə qoymuşdum tapaza falan bəsməcan. Axır ki bir dənə müştərimiz gəldi və bu xanımı alır aparır. Mən həqiqətən də bu stol stulda çox gözəl günlər keçirdim. Alan da inşallah eyni zamanda onun üçün xoş günlərə, yəni vəsilə olsun, yaxşı günlər keçsin orada. Biz niyə satırıq bunu? Əslində bu çox möhkəm stol stulu, baxın. Yəni o vaxtı cehiz gedəndə deyirlər, o cehiz yaxşı olsun deyərəkdən möhkəm şey götürdük də. Yəni bu çox ağırdır. Yəni bir nəfərin tərpəd biləcəyi bir şey deyil. Amma ki bura heç cürə uyğunlaşmadı. İndi sizə arxa kamera ilə göstərəcəm nə demək istəyirəm. Evimiz Mida evidir bilirsiniz və Mida evlərinin divarları da ki sapsarıdır. Çox dəxilsiz rəngdir. Bilmirəm necə seçiblər bu rəngi. Yəni belə deyim də, söhbət ucuz bahalı aboylardan getmir. Yəni bunu adi nə deyirlər ona, açıq boz rəng və yaxud da açıq belə krem rəngi falan eləsələr də yaxşı olar da. Bu boyda aboydur. Hər yerə vurublar. Niyə imeni sarı rəng bilmirəm. Nəysə bilmirəm, zövqsüzlüyün əlamətidir yoxsa pulsuzluğun əlamətidir. O üçün belə. İndi mənim niyyətim nədir? Bu stol stul geçsin inşallah. Çünki bu heç cürə bura uyğunlaşa bilmədi də. Divanı da mən yaşıllarda qalanda almışdıq. Biz bunu 5 ildə olar da yəqin ki əvvəl 1200 manat almışdıq endirim vaxtında. Çox möhkəm divandır. Döşəkləri məni qane eləmir, yəni çox böyük döşəkləri var da. Yəni bu boyda döşək mənə çatmadı. Niyə bu divan bu boyda döşəyi var? Düzdür, əslində məndən olsa valla bunu da sataram. Çünki otağı çox belə sıx göstərirlər. Bu dəqiqə üçün düzdür, təzə hissini almaq fikirləşmirəm. Çünki kreditimiz çoxdur. Plus da ki, evin yəni ticari xərcləri var da, o birisi evin hələ onu qurtarmamışıq deyə. Amma bunu satdığım qiymətə əgər stol ala bilsəm, alacam. Ala bilməsəm, çünki bunu 340 manata satmışam, bu baha satmamışam elə. O qiymətə də neysə ala bilsəm alacam, ala bilməsəm heç. Amma bu görsünüz pərdənin rəngi ilə divanın rəngi bir-birinə oxşuyur. Yəni o çox yaxşı görsənir. Əslində belə bir ideyam da var. Bunun baş hissəsini çıxardıb o hissəyə birləşdirmək və bu divan elə bir olacaq 2 nəfərlik divanda, balaca bir divan. Sonradan bura balaca bir dənə stol almaq bu otağa uyğun da və aboyun rəngini də açıq rəng eləmək. Yəni onu eləyib bir yana çıxa bilsək, bizdən yaxşı insan, daha doğrusu insan yoxdur da, relaks insan yoxdur. Bu televizor atdığını isə sonradan almışdıq. Mən bunu nə fikirləşdim, aldım. Yəqin ki evin o qızılı rənglərinə uyğunlaşdırmaqdan ötürü aldım. İndi amma heç xoşum gəlmir də, yəni. Hətta fikirləşirəm ki, bunu yəni satmamağa görə, mamam deyir hər şeyi satırsan. Bunu satmamağa görə bunun üstündəki bu şeyi çıxardıb, bu nədirsə, bu bəzəyi çıxardıb, üstündən ya vinir eləmək, ya da ki elə bu rəngi əgər qalırsa da altında təbii ki, əgər altı xarab olmursa, bu rəngdə qalmağa. Elə bir ideyam var. Hələ ki ideyadır. Sökürük. Hələ ki sökürük, yığmamışıq. Ancaq sökmə işinə baxırıq. Buranı görürsünüz də nə vəziyyətdədir. Paltar yuyan o şkaf otağa keçəndən sonra, hamam otağı kimi balaca otağa keçəndən sonra orada nə vardı, hamısını gətirdim, yığdım bura. Buranı da gözləyirəm Novxanı qutarsın. Allah qismət etsin. Novxanı tam qutarandan sonra orada döşəklər var. Yəqin ki o döşəkləri ora aparacağıq. Yolka var. Yolkanı da çox ehtimal ora aparacağıq. Çünki yeni cər qabaqdan. Və başqa nə gedəcək ora. Tənci nəfəs oldum. Mən niyə tənci nəfəs oldum bilmirəm. Və bu mənim cehizlik döşəyim. O da çox ehtimal ora gedəcək. Novxanın lüstrlarını almışıq. Belə lüstrlardır. Yəni gözdə. Belə lüstrdur. Bu elədir ki, nədir? Bu, burada hal-hazırda astığımızın 3 dənə bundandır, bir dənə əldən. Görürsünüz, oradakının 3 dənə ondandır. Bir dənə də 3 dənə üstündə olandandır. Yəni, o da belə bir şeydir. Nəyi göstərmək istəyirəm mən? Deyəcəkdim ki, neçə vaxtda deyirəm ki, buranın vinirini dəyişimdə, yəni vinirləri falan zakaz eləmişəm, Temudan daha doğrusu. Hələ vurmamışam, nasıl? Hələ ki, mamam deyir ki, sən bu evi sökürsən, görək hava yığacaqsan, deyir. İndi həqiqətən də, hələ ki, Allah şükür ki, bu söküləsi bir şey deyilmişdi. Yoxsa bunu da çaltandan sökmüşdüm. Əslində söküləsi deyil, yəni alıb təzəsini almaq olur, amma ki, maddi vəziyyət bu dəqiqə ona icazə vermir. Belə bacılar, hələ ki vəziyyət bu.
Hələ ki vəziyyət bu. Görə inşallah sağlıq olsun. Ümid eləyirik ki, novxanı qutarar. Yəni balıq utan kimi pul yeyir də, yəni bildiyiniz. Mən hələ o qədər harasa pul xərcləndiyini görməmişdim. Bir ucdan xərcləyirik, hələ ki yığıb-yığışdıra bilmirik də, yəni. Oturmuşam, gözləyirəm, alanlar gəlsin. Dönənlər əslində evdəydik, gələ bilərdilər, prosto dönənlər. Dostlar, bu günlər bizim soyumuz yoxdur. Çünki kimsə bizim soyumuzu götürmür, soyumuz yoxdur deyə. Çünki istəyiblər, biz də qoymuşuq deyə. Bu yaşdakı soyumuz da yoxdur. Totostoldan sonra bir damcı yer qaldı. Orada elə çox böyük yer qaldı. Çox belə uzun bir yerdir. Burada ancaq belə maşın sürə bilərsən, xalça qoya bilərsən, hər şey qoya bilərsən. Amma elə çox da böyük yer deyil, yəni özür çox da şey eləmə. Burada dəhşət böyük yer yoxdur. Uzunluq ola bilər, amma böyüklük çox da böyük yer tutmadı, yəni. O çox qəşəng bir yerdir. Yəni bura bir də xalça düzə bilərsən. Daxil çox qəraraya xoşuma gəldi. Ona görə kanalımızı izləməyi unutmayın. Belə. Neyse, pərdəmizə vaxtda bir şeyimiz vardı deyə biraz cırmaqlayıb. Amma ki, belə vəziyyət budur hal-hazırda. Biraz hal-hazırda evimiz boş kimi görsənir, amma təbii ki, bu mənə xoşdur. Çünki artıq əşya, artıq sıxıntı demir. Bunu da düzəldək elə. Nəyini torun? De oyasını. Düzəldərik gözlə. Bu stolu biraz qırağa çəksək, torul. Bəlkə biraz daha sərgiyə düşərik, hə? Yoxsa yox? Qablarımı sağ olsun bu ceyran yuyacaq. Bu xanımın dərmanını göstərim sizə. Xanımın belə bir dərmanı var. Keçən dəfə, yəni birinci dəfə alanda almışam bingo. Belə bir paketdədir. İçərisində 40 dənə var. 40 dənə var. Bunu desin şey partlayıbdı içində. Əlim yağlandı niyəsə. Neyse ben əlimi yuyum. Ünvanlık içində tutmalıyım. O qədər çox qabyana stəkan qoyanda çay belə süzülüb üstdən. Ona görə bəlkə də çox oldu. Şimdi bu qabyanın dərmanını qoyaq bura. Sonra bu xanımı qoşaq. Qoşaq bu xanım işləsin. Sağ olsun, Allah kömək olsun buna. İşlərimi nə qədər sıntaşdır. Günəş düşür deyə görmürəm. Parı da qoşaq. Bir də həmin işləsin. Qurutsun, çıxarsın. Parı qoşmazdım, gərək bilmirəm nə səxir. Neyse deyəcəkdim. Nə deyəcəkdim? Buraları yığışdırın bacılar. Antibiotik içirəm. Bugün 6-cı gündür. Levosaksatin deyə bilməm adını. Levosaksatin axırçondan içirəm. Sağlıq olsun. Yəqin ki, təsiri olar deyə düşünürəm. Çünki təsiri olmasa öldürəcəm o həkimi. Böyəyim ağrıyır, dərman sifətlər. Nasıl deyim da yeyeyim, dərmandı da yazıbdı, içməliyəm. Məcburiyyətdən. Buraları birinci silim, təmizləyim. Ondan sonra keçim. Toz soranlayayım. Torla da demişəm ki, tozalı yığışdır. Sevgiliyəcəm səni həyət aparacam. Buraları yüngülü var, təmizləyirəm. Evə gəndən sonra bir dəfə də normalini baxacam. Zibillərimiz var atılası. Hər gün zibil çıxır da bildiyin. Hər gün zibil çıxır bu evdə. Elə bir gün yoxdur ki, orada zibil çıxmasın. Yoxsa ki, kargo verməliyəm. Mamaya Temu'dan sezə kazanmışdım. Paltarla trençkot sakazanmışdım. Paltar yox, yubkayla daha doğrusu. Yubkası yaxşı gəlmədi, yəni. Yubkası çox bol gəldi. Biz elə təsəvvür eləmirdik. Nəsə xıran görə onu qaytarmaq istəyir. Əvvəl Temu'da malı qaytarmadan pulu qaytarmaq vardı. İndi deyəsin yoxdur. Şansımıza bizdə yoxdur. Neyniyim mən də? Dedim, eyb yox. Da neynəmək olar? Qaçaq qız olaraq bunu da bir əlimdən qaldırdım. Ay Allah. Bunu da çevirək üstünə. Qabyon xanım başladı işə. Onu bir dəfə təmizləməliyəm. Prosto inansız hələ vaxt eləyə bilməm ki, o yazığı mən təmizləyim. Çünki nəsə vaxt işləyir. Burada torul nəsə tökübdü, sarı olubdu.
Zəhlim gedir də belə şeylərdən, ləkələrdən, zatdan hər yer olur. Ləkə adamı sevmişir. İndiki məqsədim yüngülvari təmizləməkdir. Yəni dərindən təmizləmirəm də. Əsas odur ki, ümumi ortalığı sərgəli olsun. Bir də bu yeri çox pis günə qaldı. Toz soranlayım, çıxsın aradan bura. Sonra amma gedib gələndən sonra həyətə daha bildi dərin təmizlik eləməyə fikirləşim. Bir dənə prosto kargoya görə qalmışam, inansız. Kargo verməliyəm, onu mən nətər eləyim bilmirəm. Baxdıq yerinə. Qap pastasını da götürüm. Şəkərə götürüm. İkisi də lazımdır mənə çünki. Bombayını falan sürtüm eləyim. Hə, doğru, nəyəsin? Onu apar qoy bura. Get bura. Gətir alalım. Evimizin hər yerə köçürəm. Deyil yuxarı. Yuxarıda bura, boşdur görmürsən. Evimizin hər yeri köçürəm. Elə bir yol yoxdur ki, keçib orada oturasın, deyəsən ki, burası sakitdir. Bu arada stolumuz yoxdur, görürsünüz necə qəşəngdir. Səliqəli. Ev biraz daha genişdir. Hə, doğru. Doğru, bu da təzə stildir. Demişəm, yığışdır, görəndə bu yığışdırıb da mən üçün. Sevirsə qalsın da. Yox, onların yeri ora deyil, axana qurban. Qalsın odur, yes. Olmaz sil eləmək. Nəm safitkanı tap gətir, bu stolun üstünü siləyim. Yox. Gətirəcəm ama bunlarda qalacaq, gələndə yığışdıracağım. Sən gətir, mən sənə kömək eləyəcəm. Get. Uşaq iş buyur, dalıca yuyur ol deyəsən ki, Allah haqqı. Gör, mən də sevinirəm ki, sonra bu burada zalı yığışdırır. Mən də keçim kuxnanı yığışdırım. Qadın olmaq da bir şey deyil, Allah haqqı. Doğru, mən bilmirəm də, yerini bilsəm sənə niyə deyirəm? Sən otağa bax. Bax, 50 dəfə deyirəm ki, burada heç nə yeməyin. Yenə də burada nəsə yeyirlər, tökürlər. Yəqin ki, sizin də evdə vəziyyət belədir. Sənin otağında olmalıdır. Yaxşı. Buraları biraz təmizləyim. Maksimum şəkildə əlimlə təmizləyirəm. Bizim balaca tosuranımız var əslində, əl tosuranı. Prosta zaretkası qutarıb, nesə vaxtda zaretkaya da qoyulmur. Qalıb, indi birazdan buranın tosuranıyanda, buranın da tosuranıyım. Hələ ki, yüngülvari yığışdırım, səliqəli görünsün deyə. Ev işləri qutarmır da konkret, Allah haqqı. Əslində, hər həftə, yəni mən işə gedəndə hər həftənin 6 bazar günü mən evi yığışdırıram da. Həftənin sonu ki, birinci gün ki, biz işə getmirik. Elə hala düşür ki, elə bir ki, evdə heç nə yığışdırılmıyor. Evə heç nə iş görünmüyor. Bax, elə vəziyyət var. Bunlar müəllimlərin bahçəsindəki məhmədə də var. Neyini müəllim onu? Onlarla aşağıya çırpır. Yalan danışma. Yalan danışma. Yatanda, əsəbəni, yatmayanda, oynayanda dostlarına çırpır onları. Çırpır yoxsa qışqırır? Həm qışqırır, həm də çırpır. Var ya, yalan deməyəm. Müəllimə yazıq, nə yaşayırsan müəllimə? Müəllimə uşağı döyəriz. Özdəki indiki dövrdə bala. Uşağa barmaq eləyirsən, uşaq gedir bildiyin məhkəməyə verir adam. Yalan deməyəm. Hədə yaxşı, düz deyirsən. Bir dənə bunun ucunu tut, düzəldək. Deyək bu şeyin, döşəkçənin. Saftiqan tapmışım. Deyək, zırıb qoymuşsan ora. Heç olmasa düzəldək. Çəkə bilərsən sən? Deyək, tələsmə. Tut. Yox, zamaqı çək. Aferin sənə. Mən tutum, sən çək. Aferin. Doğru. Necə qoçu oğlansan, sən? Maşallah. Maşallah. Dırnaqlarını da içi. Elə bir stroykada işləyirsən də. Çək də evi. Aferin sənə, qoçu oğlan. Düş yeri, indi bunu çevirək. Qoyaq döşəyə yerinə, doğru. İndi Gördüm ya, sənə dedim evi çək. Zoya bağladım. Nə gözəl, nə gözəl. Saftiqan tapmışım. Hardan tapmışsan safitqanı? Otağımdan. Gəl bu maşını bax, var birinci. Gəl, yaxşı. Maşını qoyacağım şeyə. Hara? Ay ana qım, o axı buraya aid deyil. Ev Bunları yoxda şərt yığırsan. olsun. Burası hər cürəyə boşluq qalsın orada. Ora boş deyil, bala. Ora başqa şey qoyulur. Sənin quşqaların üçün deyil ora. O hər şey. Aşağı sənin işə. Gəl, yaxşı bu bulkumuzu acı götür.
Yox. Ayda. Birinci siyah da abi. Ay Silvia tübürüzü sonsuz təmiz olmalı değil. Yoruldu mu? Birinci siyah. Apar onu zibilə al. Atmayacağım. Onu mən də sən həyat aparmayacağım. Razısan? Apa yazı deyirəm ki, aparmarsan mən. Aparmalıyımsa sən mənə kömək elə bir yığışdıraq ki, aparaq da. Olsa tək başına yığışdırmırsan, heç olmasa mən deyəndə yığışdır. Gəl götür bu tökülənləri də. Ay, indi gelip bu oyanda yine bulursan saçları. Doğru. Gelip bu oyanda gel onu boyayla. İndi gel şuraya da. Bu görüntüdən elə xoşum gəlir, yəni boşluqdur da. Çox rahat gəlir mən, elə bilirəm ki, elə yaxşısı beləymiş. Neçə vaxt biz elə divanla zatla stol-stola yaşayırıq. Elə şimdi ki, divanda sat böyükdür. Onun yerinə balaca divan alaq. Sonralığına bir dənə də balaca stol-stol alaq. Çox belə darıskal göstərir evi. Ay Toğrul, harada qaldın? Gəl bu bulkuyla Safitqanı da götür, silin buranı. Gəl ana qurban, gəl ürəyim. Gəl mənim gözəlim, mənim qəşəngim, mənim şirinim. Götür. Gözde bağlayalım mı? Benim taşıyım. Bulkunu götür, Safitqanı götür, zibili götür. Neynəsin? Safitqa bunu demirəm, Toğrul, bunu demirəm. Oradakı Safitqanı. Bu. Hə. Özür istəyə qoyma. Bu ne ya? Ay bala bir aparmadan hamısını bir yerdə apar. Adam kimi götür. Yaşlı ama bu. Mən sənin popovu yanda elə deyirəm. Toğrulla görülə biləcək maksimum iş bu qədərdir valla. Səsli köylü bir video olur, bilmirəm. Belə də maraqlı olur, olmur. Prosta da Aa, sen silip takmadın tapısı. sildim də nəyə silirsən? Silmediğin yere koy. Bir anlık deşiye koy. Yaxşı, sil. Yerə də badamın qabıqlarını töküm ay bala. Ayaq altda qalır, adamın ayağı əzilir. Bayaq öz ayağını əzildi. Sil qutar, sonra o qabları gətir qoy stolun üstünə. Kitabları da götür, gətir apar. Şeyə. Valla, bura yenə rəçət. Mənim stilimə baxın. Bildiyiniz güldür, bütün ləkədir. Amma mən o gün təmizləmişdim. Deyir, yemin edə bilirim, amma isbatlayam. Həqiqətən də o vəziyyətdəyim. Ay baba, bu marka köhnədir, təzədir. Mənim uşağım bildin, nə bilmək, nə həyatı yaşayır. Of, otaqlar keçdi ürəyimdən. Otaqlar keçdi ürəyimdən. Fikirləşirəm ki, bunu mən video çəkəsi şey eləyib etməyəcəm. Lütfü şey videonu şey eləyim. Yığışdırım, qıraqdan qoyum. Onun sonra yığışdırım buraları. Nədə Toğrul? Təmizlədin? Aferin sənə. Bunu da qoyduq qapının ağzına, yaddan çıxmasın, gedəndə ataq. Görək koxlar vəziyyətləri dədir. Ən cüzü şüvər oldu. Sağ olsun. Gülümü əzmişdi, yıxıtmışdı yerə. İndi fikirləşirəm ki, bu gülün yeri bəlkə də bura deyil. Bu gülü bəlkə balkona qoyum. Balkonda deyirəm, şeyə qoyum. Qapının ağzında kaldıraq. Şpikalarımı töküb, nə bilməyək. Qatıb qarışdırıb sağ olması külək. Aləm bilmirəm. Bir işimiz 5 iş eləyibdi. Bilmirəm, mən bu şpikaları zadıqlara qoyub. Bizdə hələ də düzənləyici problemlər vardayım. Bu boyda evdə şkaf var, amma şkafların içi çox da əlverişli deyil deyə belə qarışıqlıq olur. Bu şey şkafının içində mən istəyirdim ki, polkalar olsun. Görürsünüz də bu şkafın, o şkafın içində polkalar olsun. Aşağısında da, ən azından aşağısında polka olsun. Yuxarısı şkaf olsun.
Olmadı. Yəni bu şkafın içi belədir indi. Bu şkafın içi belə yoxdur. Polka olsaydı, taxtalar da var əslində eləmək olar. Polka olsaydı ən azından mən bunları məsələn ora qoyardım. Katuşkanı falan sərgə ilə qoyardım. İndi boşu-boşuna böyle şey yer tutur orada. Neyse görəkdən olacaq. Hələ ki yaşıyoruz. Yaşıyoruz, yaşlanıyoruz. Bakalım nerede dayanacak bizim bu yolumuz. Bu da plastikisi de aslında hamam plastikisi de. Minnoş. Ben de ev altına atıram var su olanda suyunu çeksin. Çünkü bizim tuvaletin qırağında ya su axır ya gözdən şeydən su axır. Nədir adı? O ne deyirsiniz? Avtoxa deyirlər. Ne oldu bana? Hətə düşmək istəyir. Ay dəli, sən burnuma dəydi. Sən dəli, sən o elindəki nazik şey olmasaydı, qalan şey olsaydı, nə olardı Toro? Axmaq deyə uşaq. Düz burnumun üstünə dəydi. Yoxsa. Temizdir. Buradan temizdir. Yapıyorsun. Geçin. Yaxşı. Köhnəni.
Yaxşı yesin. Kimdir? Pizza sipariş vermiştiniz. Bilmirəm, vermişik. Hayır, sen vermişsiniz pizza. Görsən, neçədir? Yaxşı, gözləyin indi. Geldim. Gözüme ne oldu be? Şeyine kaçsın orada. Kaçını kesirsen, kesende mesela gözüme ne oldu? Kaçı özünle tekirsin. Sen benim arkadaşım.